Məvsumumuz studiyamızda Tovuz rayonundan millət vəkili Qənirə Paşayeva ilə davam etdirəcəyik. Qənirə xanım, xoş gəlmisiniz studiyamıza, xoş gəlmişsiniz. Qərir xanım, əvvəlcə ə, bilmək istəyirik ki, bilirik ki, siz mütəmadi Tovuzla əlaqə saxlayırsınız, 13 yaşlı yeniyetmənin vəziyyəti ilə maraqlanırsınız. Ən son nə zaman əlaqə saxlamısınız və indi vəziyyət necədir? Bilirsiniz, ə, çox mütəmadi həkim, baş həkim, həkimlərlə özüylə danışdınız. Ən son gözdüm ə atası ilə tez-tez danışırdıq. Ən son özü ilə danışdıq. Çünki onun səsinə eşitmək istəyirdik. Onun yaralanmaqla bərabər bir hadisənin ağır şokunu yaşayıb. Bəli. Düşünə bilirsizmi bu o Ermənistan işğalçı Ermənistan ordusu ordusu iri çaplı silahlardan hədəfə alıblar və bu uşaq o hadisələri yaşayıb və o yaralanmaq, o travmalar bunlar Hasan deyil körpədir uşaq üçün. Çox şükür həkimlər artıq yaxşılaşmağa doğru gedəcək yavaş-yavaş inşallah qısa zamanda da sağlamlığına qovuşacaq. Bu bir Allahın şansı olub. Çünki mən həkimlərlə də danışanda düşünün o qərplərdən biri çox həyati təhlükəli bir Ə, belə deyə yerə dəyə bilərdi və ona həyatını itirə bilərdi. Yəni onun sağ qalması bir Allahın möcüzəsi kimi ə, bir şey idi ki, ona görə də özü ilə də danışdıq, yavaş-yavaş hadisələrin şokundan çıxmağa çalışır. Çünki kiçik yaşlı bir ə, uşaq üçün, körpə bir uşaq üçün bu çox ağır bir travmadır. Amma təbii ki, ə, bu insanlar bilirsiz, artıq ə, çox təəssüf ki, bu hadisə nə birinci deyil. Bəl. Ə nə bundan öncə dəfələrlə bu hadisə baş verib və Tovuzun özündə də Tovuzun ön cəphə kəndlərində. Yəni bu bir zehniyyətdir. Bilirsiz, siz sujetdə də çox gözəl dediniz ki, bu Ermənistanın dövlət terrorunun bir hissəsidir. Bəl. Yəni bunun ə, bir müharibənin də qayda-qanunları olur amma Ermənistan bu işğalçı, soyqırımçı zehniyyət, etnik təmizləmə aparan bir zehniyyət e, hər zaman bu vandallizm əməlləri ilə e, davam etdirdi və çox təəssüf ki, onların bu əməlləri davam etdirməsində beynəxalq təşkilatların da günahı çox böyükdür. Bəli. E Beynəlxalq təşkilatlar dedi, son vaxtlar ə, xüsusən dinc sakinlərin hədəfə alınması intensivləşib və ə, bu göstərir ki, bu Ermənistan-Dağlıq Qarabağ münaqişəsindəki mövqeyini bir daha ortaya qoyur. Bir daha göstərir ki, Ermənistan prezidenti dinc sakinlərlə, xüsusən balaca uşaqlarla müharibə aparır. Düzdür, beynəlxalq iqtisadi e, ekspertlər məsələni qınayır. Sujetdə də biz gördük, e, kəskin pisliklər qeyd edirlər ki, Ermənistan cinayət məsuliyyətinə cəlb olunmalıdır. Amma beynəlxalq təşkilatların fəaliyyəti, reaksiyası, daha doğrusu, fəaliətsizliyi göz önündədir. E, bilirsiniz, bu ifadəni çox doğru dediniz. Buna fəaliyyət deməməliyik. Bu fəaliətsizlik Yen yəni, ortada heç bir fəaliyyət yoxdur. Yəni əgər kiçik yaşlı uşaqlar bundan öncə Zəhra balamız dünyasını dəyişdi. Ondan öncə Aygün balamız, Farez, nə qədər balalarımız ə, yaralanıb, bunu saymaqla bitməz bu siyasət. Amma çox təəssüf ki, ADATIN MINS qrupu həmsədirlər, xüsusilə MINS qrupunun həmsədirləri onların susqunluğu, onların gələcəkdə reaksiya gəlir. Bəli, gəl reaksiya gəl reaksiy yoxdur. Amma söhbət tək reaksiyadan da getmir, hə yüngül bir reaksiya vermək məsələni həll edəmir. Həmsədərlər ciddi şəkildə bu məsələyə reaksiya verməzdilər. Ermənistana qarşı ciddi bir təsir və təzyiqlər olmalıdır. Ermənistana bu təsir və təzyiqlər olmadığı üçün xüsusilə Mins qrupunun həmsədərlərinə niyə bunu bu təşkilatın adını xüsusi çəkirəm? Çünki bunlar birbaşa Naxşan, vəzifəsi həli. bundan ibarətdir. Bunlar müzakirənin tənzimlənməsindəki əsas vəzifəni daşıyan, belə deyək, mandat verilmiş, missiya verilmiş ə, qurum bunlardır. Amma çox təəssüf ki, bu qurum ə, adətən çox gecikmiş reaksiyalar, lazımsız reaksiyalar, heç bir əhəmiyyət daşımayan reaksiyalardan kənara çıxmır. Amma kiçik yaşlı uşaqlara qarşı belə bir cinayətin törədilməsi bu çox ciddi şəkildə ə, reaksiya verilməsi gərəkən məsələdir. İkinci BMT-dən gözləyirik. Bilirsiniz, ə, Zəhranın ə, Ermənistan tərəfindən, Zəhranın balaca Zəhranın qətlə yetirilməsindən sonra biz Krasmontana forumundaydıq. Beynaxaq bilirsiz, forumdaydıq yanadığdıq elə o günlərdə Ambutsmanımızın da çıxışı vardı. Mən də çıxış edirdim. Da çıxışlarımızda Zəhra ilə bağlı məsələni də qaldıran zaman BMT baş katibinin mavini ordaydı. Və bə biz BMT baş katibinin mavini ilə şəxsən görüşərək, axı nədən Birləşmiş Millətlər Təşkilatı niyə nədən BMT bu qədər susqundu? Axı BMT qətnamələrinin, Təhlükəsiz Şurası qətnamələrinin yerinə yetirilməməsinin nəticəsidir ki, bu uşaqlar bu günlər həyatını itirirlər. Çünki əgər Ermənistana təsir təzi gollardısa onlar heç vaxt bu cür vandalizm əməllərini davam etdirə bilməzdilər. Ona görə də təbii ki beynəlxalq təşkilatlar ki onların vəzifəsi, missiyası bundan ibarətdir. Yəni dünyadakı verilən missiya bundan ibarətdir. Çox təəssüf ki bu təşkilatlarda ikili standartlar, bu təşkilatlardakı sadəcə bu təşkilatlarda məsələn BMT 5 təhlükəsizlik şurasının 5 daimi üzvünün maraqlarından kənarda sadəcə onların maraqları ilə müdafiəsi ilə məşğuldum. Mən kənarda bir işlə məşğul deyil. Və ikili standartlar və artıq bu ikili standartlar dünyada çox ağır proseslərin təməlini qoyub. Azərbaycan da bu ikili standartlardan əziyyət çəkir. Ona görə də biz dünyanın hər yerindəki insanımızla bərabər daha çox çalışmalıyıq. Məsələn siz soruşsanız Gənrex xan necə daha çox çalışır? E, e, o soruşmuşdu. Sor, daha geniş əsəsdə e, müzakirə etməli, çünki biz nə etməliyik? Bax, bu beynəlxalq təşkilatda məsələn, Azərbaycanı təmsil edən millət vəkilisiniz. Məttlə e, necə hesab edirsiniz məsələyə yanaşmada? Ermənistanın təxribatçı əməllərinin dünya ifşa olunmasında hansı mexanizmlər işlənməlidir? Bilirsiniz, beynəlxalq təşkilatlardakı nümayəndə heyətimiz Xarici İşlər Nazirliyi ilə, istəyir Milli Məclisin nümayəndə heyətləri səfərlər çərçivəsində daimi təmsil olunan biz Avropa Şurasında hətta davamlı bunu qaldırırlar. Amma məsələ ondan ibarətdir ki, bizim dünyanın hər yerində yaşayan soydaşlarımız üzərlikdə. Onlar yaşadığı ölkələrdə vətəndaşdılar. Biri var Almaniyada Qənrəpaşayeva gedir, nə isə tələb edir. Bə. Biri də var Almaniyanın vətəndaşı olan Azərbaycanlı, səs vermə hüququ olan Azərbaycanlı. Fransada, Rusiyada, Amerikada, bu ölkələrdə bunun çəkisi bir başqadır. Çünki onlar vətəndaşdır, səs vermə hüququ var və tələb edib daha da ciddi şəkildə bu məsələni qaldıra bilərlər. Ona görə Mən burdan səsənirəm diaspor təşkilatlarımıza xarici ölkələrdə yaşayan vətəndaşlığı olan insanlarımıza öz ölkələrinizdə bütün millət vəkillərinin ünvanları var, hətta sosial mediada ünvanları var. Onlara müraciətləri göndərin. Bu çox asandır. 2-3 cümləni o ölkənin dilində o insanlara, mətbuat media qurumlarının hamısına göndərin. Qeyri hökumət təşkilatlara göndərin. Yəni biz Bu həqiqətləri daha çox duyurmalıyıq ki, əslində bütün dünyada Ermənistanın nə ilə məşğul olduğunu, yəni günü 365 ilin 365 gününün 365 günündə də biz bu məsələlərdə fəal olmalıyıq. İndi də bu hadisələr varsa, daha da fəal olmalıyıq. Gənclərimizi çağırıram. Baxın, bu günlər bizim gənclərimizin böyük çoxluğunun internetə girmə imkanları var. Yəni internetlə bağlı heç bir sıxıntı sıxıntılar yoxdur Azərbaycanda 80%-dən çox internet. Bəli. Sosial ya da çox fəaldılar. Xarici dillərdə ya özləri bacarmasalar belə xarici dillərdə hansısa saytlarımız, mətbuat media qurumlarımız materialları bununla bağlı dərrc elir, hazırsa informasiyaları dərrc edib onu götürüb biz görək Twitterdə olsun, sosial mediada olsun, hashtaglarla günün ən önəmli, dünyaya duyurulacaq mövzusu halına gətirərək o ölkələrin bütün ölkələrin millət vəkillərinin, prezidentlərinin, baş nazirlərinin Xarici İşlər Nazirlərinin beynəlxalq təşkilatların rəhbərlərinin hamısının beynəlxalq qeyri-hökumət təşkilatlarının mətbuat rəhbərlərinin sosial mediada ünvanları var. O linkləri onlara göndərməklə buna diqqət edin. Körpə yaşlı uşaqları öldürürlər. Bu bir Ermənistan tərəfindən dövlət terrorudur uşaqlara qarşı. Axı insan olan buna necə duyarsız qala bilər şəklində görək biz bunu daha da dünyada dayanımadən. Çünki, Çünki görmək istəməyənlərə bunu bəli, görməlisiniz. Həm də cəzasızlığın nəticəsidir bəli, ki, bunu, Ermənistan cəbhə xəttində təxribatları intensivləşdirib və bunun nəticəsidir ki, Ermənistan tərəfi dinc sakinlərlə mübarizə aparır. Bilirsiniz, ə, mənim bir az öncə ə, İrandan bir ə, dostumuz yazmışdı, nə var, nə yox bu mövzu ilə bağlı. Mən şəxsən ona belə bir cavab yazdım. Ermənistan prezidenti İrandaydı. Əgər İranda Ermənistan prezidentindən E, isteyir siyasətləri çünki İran bir müsəlman ölkəsi deyəndə isteyir siyasətçilər isteyir jurnalistlər o sallarda Zəhrəni soruşsaydı ki siz körpə yaşlı uşağı qətlə yetirirsiniz. Bu necə bir zehniyyətdir? Siz necə körpə yaşlı uşaqları qətlə yetirə bilərdiniz? Sarkisyan bu qədər cəsarətli yənməzdir, deyə cavab yazdım. O da gördüm cavabında haqlısınız, deyə yazdı. Əslində daha da çox şəkildə bilirsiz, duyurmalıyıq. Çünki çox təəssüf ki, mən burdan açıq şəkildə deyirəm ki, müsəlman dünyasından da yetəri qədər, türk dövlətlərindən, müsəlman dünyasından da yetəri qədər reaksiyanı görməyəndə təbii ki biz daha da çox ə e, narahat olunuruğu zülür. Ona görə burdan o çağırışı da səsləndirirəm. Türk diaspor təşkilatlarının o çağırışı səsləndiririk. Bütün müsəğman ölkələrinə, bütün dünya ölkələrinəki bilirsiniz, bu körpə yaşlı uşaqlar e, bu millətindən, dinindən aslı olmayaraq hər də kiçik yaşlı uşaqlara qarşı belə cinayət varsa, artıq hansı millətdənsən, hansı dindənsən bunun fərqi olmamalıdır. Mütləq bunu edənlərin cəzalandırılmasına nail olunması olmalıdı. Və biz də məhz bu şəkildə çıxarırıq ki, baxın, sizin susqunluğunuz da bəlkə Zəhrədəki susqunluğunuz bu gün ramındır. Parisdəki susqunluğunuz zəhra idi, ay gündür. İndiki susqunluğunuz isə bu cinayətkar Sarksiyanın bu cinayətləri yenidən körpə uşaqlara qarşı davam etdirməsi deməkdir. Siz bu ə cinayətlərə susmaqla, bu cinayətlərə reaksiya verməməklə yeni körpə uşaqların qatillərinə də göz yummuş olursunuz demək. O yuzurdan da təbii ki daha da fəal olmalıyıq. Çünki bu ikili standartlar beynəlxalq təşkilatlarda, ə, qərbdə bu ikili standartların olduğu bir dövrdə hamımız daha da çox çalışmalıyıq ki, bax bu ə, Ermənistanın bu gerçək üzünü daha da çox dünyaya tanıda bilək. Çox sağ ol Qənər xanım. Ümid edirik ki, bundan sonra heç olmasa dünya ictimaiyyəti bu məsələlərdə Amma bilirsiniz, e, yenə mən bu məsələni deyirəm. Lə çox şükür, lə. dövlətimiz o dövlət deyil. Əvvəlki 15 il 20 il. Məsələn, ordumuz, mən bunu açıq deyirəm, çox layiq olduğu şəkildə Ermənistanın layiq olduğu şəkildə cavabı verir. Ən çox layiqli cavab verir bu təxribatlara. Amma söhbət ondan gedir ki, siz bunun qarşısına ala bilməzsiniz ki, bu adam öz evində vurulur, həyatında vurulur. Hə. Uşağı hədəf basan, axı bu uşaq edində yaşamalıdır, hara getməlidir. Siz uzaqdan iri çaplı silahlarla, hə bu evi, həyyəti hədəf alaq ki, orada o uşaq ölsün. Məsələn, kiçik yaşlı, tovzda bir neçə müddət boyunca bundan öncə də bu olmuşdu. Düşünün, 70-dən yuxarı yaşlı qadındır nəvəsi ilə. Bu qadın görürlər ki, orda ə çox yaxşılıdır. Qaşma onu vurmuşdular. Düşünən biz bu çox dəhşətli bir zehniyyətdir. Amma insanlarımız burdan da ön cəfpədə yaşayan insanlarımızın hamısına təşəkkür edirəm. Hər şeyə rəğmən onlar düşmənə ən böyük gözdağıdılar ki, biz öz evimizdəyik, öz evimizi bir addımda tərk edə biləcəyik və inşallah ki Ermənistan layiq olduğu cavabı ə dərməsinə də nail olacağıq. Amma dünyadakı bütün insanımız daha təallü olmalıq. Həm Azərbaycanda, həm dünyada. Çox sağ olun Gənrə xanım. Təşəkkür edirik studiyamıza gəldiyinizə görə. Sağ minnətdarıq olun. sizə. Və bir daha xatırladırıq ki, studiyamızın qonağı Millət vəkili Gənrə Paşayeva idi.